Heç kim gəlməsin əlimdə benzinimi Allah'a qıyandıraraq. 5 mərtəbəli binanın üzərinə bir şəxs qalxaraq intihar edəcəyini söylüyor. Biz televiziyada kimi dəqiqini bizə deyəsən. Qardaş, 3 ildir evim sürdü. Bir dəqiqə eşidilməyəcək. Sən də gəl, Firdo, sən. Həsən Əliyev küçəsi ilə Cəlil Məmməd Quluzadə küçəsinin kəsişməsində yerləşən 5 mərtəbəli binanın üzərinə bir şəxs qalxaraq intihar edəcəyini söylüyor. Hazırda həmin şəxs yanımızdadır və ondan intihar etməsinin hansı səbəblərdən intihar etmək istədiyini soruşuruq və onu da qeyd edim ki, həmin şəxsin əlində hazırda benzin var və yanına yaxınlaşan hər hansı kimsə əgər onun yanına yaxınlaşsa özünü benzinlə yandıracağını bildirir və hazır vəziyyətdə də bir əlində yandıranı, bir əlində də benzin dolu butulkanı saxlayıb. Nədir sizi buna məcbur edən? 2003 il bundan qabaq mənim evim Malibu şirkəti, Əsabilin şirkəti, işçisi Nicat evimi söktülər. İndi də mənə həmən yerdən ev vermirlər, başqa yeri təklif edirlər. Mən də razı deyirəm. Yəni siz kiməsə müraciət eləmisinizmi? Axı sizin neçə yaşınız var? 35. Və 35 yaşınızda bax hazırda əlinizdə benzin yandıran saxlamısınız. Sizi nə məcbur eləyir axı buna? Evimi vermirlər ona görə. Və hazırda da burada aidiyyatı qurumun əkdaşları var. Siz onları da yaxın buraxmırsınız axı. Yox, yox. O gəlsin, şirkətin müdürü gəlsin bura sonra. Bəlkə hər hansı bir danışıqlar aparasınız, qurumlara icazə verəsiniz, gəlsin. Gəlsin burada danışaq. Gəlsin bax bu kişilərin yanında söz versin sonra. Ailəlisiniz? Bəli. Bəs uşağınız var? 3 uşaq. Bəs uşaqlar nə olacaq? Bəs axı siz özünüzə nəsə qəsd eləsəniz, ziyan çəkən onlar olacaq. Mənə atıb bayram əli. Ondan artıq nə olmalıdır ki? Bəs uşaqlar başsız qalacaq, ailəniz başsız qalacaq, uşaqlar yetim qalacaq. Evsiz qalım onda mən, evsiz qalım. İndi bəlkə icazə verəsiniz, bir qurumun əməkdaşları gəlsinlər, bəlkə bir söhbət edin. Qurumun əməkdaşı nə edir, burdan söhbət eləyirəm də ona. Çağırsın şirkətin müdürüm burada, niyə gücü çatmır? Siz həmin şirkətin rəhbəri ilə əlaqə saxlamısınız? Dur burada, gəlmə, dur. Bəli, bəli, əlaqə saxlamısınız. Həmin şirkətlə saxlamısınız? Hal-hazırda saxlayacağıq, nömrəsini versiniz də. Və indi də xilas edicilər vətəndaşın şikayətçi olduğu şirkətin rəhbəri ilə telefonla danışırlar və onun problemlərini öyrənmək istəyirlər və hazırda onu bura dəvət eləyirlər ki, daha dəqiq bilinsin. Bax burada, mən heç nə eləmirəm. Yaxşı, siz biraz gəlin bura, o da qalxsın, yuxarıda danışıq, heç olmasa burada danışaq. Çox uzağa getməyi xahiş edirəm, çünki hər hansı bir bədbəxt hadisə olsa, yəni nəzərə alın ki, sizin ailəniz var, uşaqlarınız var. Xahiş edirəm, çox uzağa getməyin. Vətəndaş, narahat olmayın. Heç kim gəlməyəcək. Siz zəhmət olmasa bu tərəfə gəlin. Xahiş edirik, siz zəhmət olmasa bu tərəfə gəlin. Hazırda aşağıda da vətəndaşlar baxırlar, sənə aşağıdan deyirlər ki, eləmə. Və fikirləşin ki, sizin ailəniz var, uşaqlarınız var. Və nəsə olsa bunun, belə deyək, ağır nəticələrin onlar çəkəcək. Onsuz da ağır nəticədəyəm də, nə kvartirant pulu verə biləm, nə bir şey. Mənə atıb çölə. İndi harada qalırsın? Onda qoy, rəis hanı bəs. Rəis mənəm, Sevil Xilas Etmə İdarənin rəisiyəm. Mən səndən artıq dərəcədə xahiş edirəm. Gəl, uşaq, mən sənə... Gəlin, gəlin qardaş, gəlin. Bax, söz verdilər sizə, xilas edilən rəisi. Qardaş, polisdə də nə lazımdır ifadə verəcəsiniz. Bax, görürsünüz, yanınızda heç sizə toxunmur və sizin probleminizi həll etmək üçün çalışır. Bağla bu, xahiş. Mən bax, burada da söz verirəm, bax, bu... Bəli, vətəndaşı... İntihar cəhdinin qarşısı alındı və biz də xilas edicilərlə bir yerdə bu əməliyyatda iştirak etdik və sonunda onu bu fikirdən daşındırmağa nail olduq. Bəli, vətəndaş xilas edicilərlə birlikdə binanın damından endiriləcək və onun hansı səbəbdən bu yola əl atmasının təfərrüatları araşdırıldıqdan sonra bu barədə çox güman ki, müvafiq prosedurlar həyata keçiriləcək.